Salam, hər vaxtınız xeyir. Həkimlərə sual və faydalı məlumatlar Facebook qrupunun dəyərli izləyiciləri. Yəqin ki, siz B7 vitamini barəsində eşitmisiniz. Vitamin B7 toxumlarda və bəzi otlarda tapılıb. Siz yəqin fikir vermisiniz, xəstə pişik və itlər ot yeyirlər. Bilirsinizmi, vəhşi heyvanlarda heç vaxt xərçəng olmur. Amma zooparkda olan heyvanlarda isə həmişə olur. Bilirsinizmi, B17 vitamini istifadə edən qəbilələr xərçəngin nə olduğunu heç bilmirlər. Məsələn, Xunza qəbiləsi. Şimali Pakistanın dağlarında yaşayırlar. Bu qəbilədə normal yaşayış ili 160 ildir. Amerikada bu yaş 72, Amerikan həkimlərində bu yaş 58-dir. Amerikan həkimlər bu qəbiləni tapdıqdan sonra qəbilə inteqrasiya edib onları araşdırırlar. Orta yaş həddi aşağı düşür. Nə qədər ki həkimlər onlarla əlaqədə olurlar, o qədər də yaş həddi düşür aşağı. Hal-hazırda onlarda yaş həddi 90-dır. Amma onlar artıq sivilizasiyadan xoşlanmadıqları üçün ayrı yaşayırlar. Onların ən sevimli yeməyi ərik tumudur. Bəli, məhz ərik tumlarında təbiətdə ən çox B17 vitaminlər rast gəlinir. Siz deyə bilərsiniz ki, bəyən vitamin xərçəngi sağalda bilər, amma siz tibb tarixinə baxsanız, görərsiniz ki, Singa xəstəliyindən milyonlarla insan ölüb. Singa bilirsiniz nə ilə sağaltdılar? Bəli, vəz vitamin C ilə. Vitamin çatışmamazlığı xəstəliyi təkcə Singa xəstəliyi deyil, tibbdə bir çox elə xəstəliklər var. Bibliyada deyilir ki, göyərti sizin xeyrinizədir, çörək isə ürəyinizi gücləndirər. Qəribə gəldi, ürək hara, çörək hara. Bəli, o əvvəllər idi. Hər gün çörək bişirirdilər, çünki çörək tez xarab olurdu. Gəlin öyrənək, niyə çörək tez xarab olurdu? Çörəyin tərkibində olan vitamin İ və lisitinə görə tez xarab olurdu. Sözsüz ki, burada da biznesmenlər sağ olsunlar, bizi düşünərək, özləri üçün plan cızdılar. 100 çörək bişirir isə onun 60-ın sata bilirik, 40-ı paymal olur və biz burada pul itiririk. Onlar çörəyin nəyə görə xarab olduğunu da araşdırdılar. Və çörəyin tərkibindən vitamin İ, lisitin və bundan əlavə də 17 vitamin çıxardıldı. Və əsrin ən böyük ixtirasını elədilər. Bugünkü gün bizim hamımızın yediyimiz ağ çörəyi. Və sözsüz ki, indi ağ çörək həftəyə yaxın qala bilir. Və xəstəliklər çoxaldı, təziqlər qalxdı, qan damar sistemlərində problemlər yarandı, şəkər xəstələri çoxaldı. Çörək nə qədər ağdırsa, o qədər sizə ziyandır. Bu, sadə formuldur. Qrupumuzu izləməyə davam edin. Çalışdığımız qədər sizə faydalı məlumatlar verəcəyik.